İran prezidenti İbrahim Ərəisi sabah Türkiyəyə işgüzar səfər edəcək. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. İbrahim Ərəisi Türkiyə prezidenti Rəcib Tayyip Ərdoğanla görüşdə Qəzzarada baş verənləri müzakirə edəcək. Həmçinin iki tərəfli əlaqələr də gündəmdə olacaq. 10 anlaşma müqaviləsinin imzalanacağı da təxmin edilir. Qeyd edək ki, 2012-ci ildə iki ölkə arasında 22 milyard dollara çatan ticarət həcmi sanksiyalar və pandemiya səbəbindən azalaraq təxminən 6 milyard dollara düşüb. İndi əsas hədəf həcmi 30 milyard dollara yüksəltməkdir.